Hər kəsə salam dostlar, mən Abdullah bu cümlə qarşısındayım. Bu da başında gördüğünüz gibi Metal Union proyektini tanıtın edeceğim. Bu da bu proyekt nədir, nə dediğini, nə şəhər, hamısı haqqında məlumat verməyə çalışacağım. Bu da kəsən kanalıma abunə olmağı videonu, bəlmə, daha çox bir təzə bölüm gəlmək sizə yorum atıraq, bunu bilir, mən yaddan çıxartım mən dostlar. Eğer bunların hamısı neyse keçir hepsi. Gördüğünüz gibi saytımızın ana planı bu şəhətlər. Daha qarşı bir səhif açıq dostlar, burada tokenimizin logosunu görə bilərik Metal Union adında dostlar. Belə bir logo olursa, bu tokeni biz bu dəqiqə istəsək dostlar, gedib Pancake Swap'dan rahat bir şəkildə ala bilərik dostlar və bu coin'in grafikinə baxa bilərik dostlar. İndi hamısını bir-bir detaylı izah edəcəm dostlar. İlk öncə daxil olaq grafikinə baxaq. Grafikdə nələr ola bilər, nə keçə bilər, onlar haqqında məlumat verim dostlar. Bildiyiniz kimi bu Bitcoin düşüşünə görə dostlar, bütün kripto valyutalar düşüşdədir. Yəni bu coin'də ona görə düşüş ola bilər dostlar. İçəridə 32 BNB-lik 12 min dollarlıq likvid var dostlar. Gördüyünüz kimi token çıxdığı səviyyədə yuxarılardır. Yəni Bitcoin'in düşüşünə rəğmən belə token belə yuxarılarda saxlayıbsa görün dostlar. Bitcoin qalxandan olacaq dostlar. İçərdəki BNB-nin qalxmağı ilə dostlar, bu BNB-nin qiymətinin qalxmağı ilə təbii ki tokenin özündə qiymət qalxacaq və hardasa mən deyirəm ki 1-0 atıb burada 1 və s. rahat bir şəkildə ola bilər dostlar. Bitcoin qiymətinin qalxmağı ilə. Buradan geri Metal Union proyektinə qayıdıram dostlar. Bu proyekt haqqında məlumat verim sizə. İlk öncə White Paper-i incələyə bilərik dostlar. White Paper bizim qabağımızı açacaq təbii ki. White Paper gördüyünüz kimi bizə məlumat verir. White Paper 3 dildə var. Yaponiya, Çin və İngiltərə dostlar. Saatin özü də 3 dildə var dostlar. Almanya, Fransa və İngiltərə. İngilis dili var dostlar. Həqiqətən hamısı yüksək səviyyədə dizaynlanmış bir proyektlərdir. Aşağıda burada problemlə həllərindən danışırlar dostlar. Necə problemləri həll edəcəklər. Burada həlləri haqqında məlumat verirlər. Luke Leon dostlar gələcəkdə DeFi platforması olacaq. Özünün swap platforması və sərə çıxacaq. Burada ən çox verilən suallar və onların cavabları var. Maraqlı cribində tokenimiz və sərə haqqında. Burada tokenimizin 2% reflection, 2% marketing, 4% liquid olduğunu, 8% səhsini görə bilərik və burada girişəcək. Buradan incələyək dostlar və bu da sonra white paper yerinə incələyək. Burada gördüyünüz kimi tokenin toplam sayının 1 trilyon olduğunu görə bilərik. Reflection 2%, marketing 2%, liquid 4% dostlar. Marketing üçün 64 min dollar pul ayrılıblar dediklərinə görə bu da toplamda 8% eləyir dostlar. 8% hər dəfə alım satımda kəsir dostlar. Yəni 100 dollar token alsanız 92 dollara hesabınıza gəlib çıxacaq. Aşağıda indi Metal Union detaylı proyektləri var dostlar. Burada Metal Union detaylı bilərik videolarını izləyə bilərik gördüyünüz kimi. Bu videonun üzərində tıxıda biz belə bir video açır. Maraqlıca daxil olub bu videonun ətraflı şəkildə incələyə bilərik. Metal Union dostlar belə bir proyekt haqqında video çəkiblər. Mən Azərbaycanın YouTuber dostlar. Metal Union haqqında məlumat da var gördüyünüz kimi. Metal VC belədir dostlar. Bunların yaxın gələcəkdə daha çox videolar gələcək dostlar. Maraqlıca girib onları incələyə biləcəksiniz. Burada da niyə bunları seçməli haqqında məlumatlar verir. Pasiv gəlir və s. dostlar. Gördüyünüz kimi Metal bu pasiv gəlir əldə edə bilərsiniz. Bunu tutaraq hold olaraq Metal verəcək sizə. Aşağı indi dostlar White Paper-i bayaq oxuduq. Dediyim kimi aşağı indirik burada problem və həlləri var dostlar. Aşağı indirəm. Burada ən çox soru verilən suallar var. Onların cavabları var. Token emisində MetaMask-da necə almaq olar? Trust Wallet-də necə almaq olar? PancakeSwap-da necə almaq olar? Dostlar məlumatlar verilir. Burada ruat məpləri var. Ruat məplərini detaylı bir şəkildə incələyək. Gördüyünüz kimi ilk öncə dostlar Q4-ü tamamilə proyekt planlayıblar. Bir işə komanda ilə bir işə başlayıblar. Burada isə 2020-də launch keçirəcəklər. Daha sonra vebsayt develop olunacaq. Daha sonra Telegram qrupu yaradılacaq və s. dostlar. Burada partnershiplik açıqlanacaq. Daha sonra CoinMarketCap gələcək, CoinGecko gələcək, BlockInfo gələcək, Exchange Bitmart-da listələnəcək dostlar. Belə dostlar. Daha sonra NFT Marketplace vəsələ hamısı yerinə yetəcək. Öz NFT kartları vəsələ çıxacaq bu Metal Union proyektinin. Burada token distribute haqqında məlumat ala bilər. Günə nə qədər paylaşır dostlar. Burada tokenin 1 milyon sayına olacaq. Yəni 1 trilyon 100% dostlar bu token LPC, PancakeSwap atılıb və komanda üçün heç bir token ayrılmayıb dostlar. Yəni komanda özünə heç bir token alıb qırağa atmayıb. Burada airdrop yoxdur, komanda tokeni yoxdur, preseller tokeni yoxdur dostlar. 2% Gifo'da marketing üçün dostlar. Burada simvol metlidir, chain, Binance Smart Chain ağında dostlar. Type B primi, kontrakt adresi var və marketing valeti var dostlar. Gördüyünüz kimi burada da tokenin belə bir logosu var. Burada aşağı indi linklər var dostlar. Bütün linklər, general link var, BSDiscount. Burada belə belə linklər var, TikTok profilinin linkləri var dostlar. Twitter hesablarının linkləri var. Aşağı indirəm dostlar. Burada gördüyünüz biz kimi Metal Union proyekti haqqında lap ətraflı məlumat edir. You not investment advice dostlar. Yəni heç bir şəkildə yatırım tövsiyəsi vermir bu proyekt sizə. Sadəcə olaraq öz məlumat xarakterli bir web saytdır. Bu burada bütün haqqların qorunduğunu görə bilərik. Və bizə ən maraqlı 2 dənə sosial media hesabı var ki dostlar. Onlar da buradadır. Telegram və Twitter. Daxil olaram ilk öncə Telegram hesablarını incələməyə dostlar. Telegram hesablarını Twitter hesablarını daxil olaraq görürüm 7 follow verə mən də follow atıram dostlar. Daha sonra burada gördüyünüz kimi belə bir post belə var 70k olacaq dostlar yaxın gələcəkdə və bunlarla eyni sıraya gəlib çatmağı gözləyirəm. Aşağıya indirəm dostlar Metal Union yeni bir postu paylaşıb bu postu mən like atıb RT edirəm dostlar. Mənim əsas səhifəmdə görsənsin deyə. Burada gördüyünüz kimi belə
paylaşımlar vesaire var. Yani bunların öz paylaşımları. Aşağıya yani Kim Style diye bir nefes bunları paylaştık dostlar. Gördüğünüz gibi abi burada artık Kim Style'in de paylaşımını like edebilirim. Artık buradan çıkan bunların Telegram kanallarını inceledim dostlar. Telegram kanallarına dahil olduktan karşıma böyle bir sayfası gördüğünüz gibi. Telegram kanallarında aktif olarak minimum bir nefer üzvleri var dostlar. Aşağıya inen web daha sonra malumatları alabilirim. Info'ya tıkladıkça gördüğünüz gibi bize bütün malumatları verir. Eğer meraklısı dahil olup bir de inceleyebilirsiniz. Burada sosyal medyamızı, partnership'li vesaire, Shilling'in tutulan adamları vesaire var. Yani sizin her hansı bir sualınızı anında cevaplayacaklar. Burada çok aktifdir dostlar. Gördüğünüz gibi burada besiz kanşetçileri vesaire var. Bence bugünlük bu kadar dostlar. Bütün her şey hakkında malumat verdim. Kanalıma abone olmayı bilmem ben daha çok tez verilen gelmesi yorum atarak bunu bilmem yerden takmayın. Herkese sevdiğiniz dostlar. Sağ olun, salamat kalın. Özyaş bakın. Geri dönüşler videoyu özürüm. Sağ olun, salamat kalın.